Qoylarda şənliklərdə və digər tədbirlərdə aparıcılıq, çalğıçılıq, vərəqqaçlıq və digər oxşar fəaliyyət, məişət evadanlığı təmrili ilə məşğul olanlar, çəkməci, dərzi və bərbər fəaliyyəti ilə məşğul olan şəxslər tərəfindən icbari tibbi sığorta haqqı, sadələşdirilmiş vergi üzrə sabit məbləğin məcburi dövlət sosial sığorta və icbari tibbi sığorta haqqını ödəməsi haqqında qəbz alınacaq. Xəzər xəbər.az-ın xəbərinə görə bu Milli Məclisin ötən gün keçrilən iclasından müzakirəyə çıxarılan Tibbi sığorta haqqında qanunla tənzimlənən dəyişikliksini dəbəb. Layihəyə əsasən, həmçinin Azərbaycan arasında fərdi qaydada avtomobil nəqliyyat vasitələri ilə sərnişin və yük daşımalarını həyata keçirən fiziki şəxslər, yəni mülkiyyətində və ya istifadəsində olan avtonəqliyyat vasitəyə ilə ölkə arasında sərnişin və yük daşımalarını və yaxud həmin daşımaları müqavilə əsasında digər şəxslər vasitəsilə həyata keçirən şəxslər tərəfindən məcburi tibbi sığorta haqqı fərqlənmə müəyyarı ilə ödəniləcək. Beləliklə bu sənədin qəbulu ilə Bu kateqoriyadan olan fürsət qəşəslər minimum ömək haqqının 4 faizi miqdarında, yəni 12 manat məbləğ ödəyəklə izbalət tibbi sığortanın xidmətlərindən bəhrələnə biləcəklər. Layihə səs verməyə çıxarılaraq birinci oxunuşda qəbul edildi.